Dövlət imtahanını mən kəşf eləmirəm. Dövlət imtahanını Nazirlər Kabinetinin qərarı var, Təhsil Nazirinin qərarı var. Bir də sizin ümumiyyətin Elmi Şurasının qərarı var. Kəşf edin, götür dalaq. Dalaq yox. İşdi. Dalaq. Dalaq. Danışılma dedik ki, kəşf edin, götür dalaq. Dövlət imtahanı əmr verilir. Burada hansını əmrləşdirmişsiz, tark edin. İndi de sözü. 720 dənə sual vermişsiniz. Kim verir? Yəni, daha doğrusu, belə deyək də, biz 720 dənə sual oxumalıyıq. Amma imtihanda bunun sadəcə 8 dənəsi düşür. Proqram veriblər sizə. Hə, proqram veriblər. Hə, proqram veriblər. Yəni, burada 8 dənə sual üçün biz 720 dənə mövzu oxumalıyıq, sual oxumalıyıq. Mən buna ədalətsizlik olaraq qəbul edirəm. Mən demək istəyirəm ki, yəni sizin əvvəla, sizin özünüzə deyirəm ki, yəni uşaqlara münasibətiniz çox yanlışdır. Məsələn. Və mən demək istəyirəm ki, siz tələbələrlə çox sərt danışırsınız. Siz tələbələrlə çox sərt danışırsınız. Düzgün rəftar eləmirsiniz. Sən, rektor olsan, sənə desələr ki, özə kinayə ilə kəşf eləmişsən, bu ədalət olarsa sənlə. Mənim, siz burada nə qədər, belə deyim də, universitet nə qədər tələbələrə haqsızlıq edir. Yəni, neçə dənə sual verirsiniz, 8 dənə sual verirsiniz. Proqramdan kənara çıxıb varsa, hansı təndinizin proqramdan kənara çıxılırsa, universitetin qədər sahibində qoyulub, gedib deyin ki, bu kənara çıxıb, onu götürməyəcək. Və bir də bir şey yazmamışdı, siz, belə deyim də, 5 fəndirsiniz, siz bir dövrət imtihanını 5 fənd düşür. Amma əslində 8 dənə fəndir, yəni 2 dənə fəndir bir fənd adında verirsiniz. 5 bölmədir, fənd deyil. 5 bölmədir. Planetka, qramatika bir götürdür. Pedagogika, psixologiya bir deyil. Ayrı-ayrı. Biz həmin o saydığımız mövzuları, o dərsləri biz ayrı-ayrı fənd olaraq keçmişik. Bizim leksikologiyamız başqa olur, bilməm, ədəbiyyatımız başqa olur. Ama siz iki tane, o uşaq tane bir...